Sabahınız xeyir, hörmətli tamaşaçılar. ASTV Xəbərin saat 10 olan buraxılışını təqdim edirik. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Azərbaycana gəlib. Bu barədə Türkiyənin Xarici Siyasət İdarəsinin rəhbəri Twitter hesabında bildirib. NATO Xarici İşlər Nazirlərinin Brüsseldə Ukrayna üzrə fövqəladə iclasından sonra əlaqələrimizi və regional hadisələri müzakirə etmək üçün can Azərbaycandayıq deyə Çavuşoğlu sosial şəbəkə hesabında yazıb. Naxçıvan qarnizonu qoşunlarında tabor, vizyon komandirləri və müavinləri ilə komandir hazırlığı məşğələləri keçirilib. Əsas diqqət zabitlərin bölmələri idarə etmə bacarıqlarının təkmilləşdirilməsinə yönəldilib. Məşğələlər qəzaların aradan qaldırılması, yanğının söndürülməsi, şəxsi heyətin, silah və texnikanın, əmlakın mühafizəsi və təhlükəsiz təxliyəsi üzrə təşkil olunub. Vətən müharibəsi zamanı qazanılmış təcrübəyə əsasən taktiki sıra məşğələlərinin təşkili və hazırlanması metodikası göstərilib. Müasir tank texnikalarının tətbiqi ilə minalı sahələrdən və maniyələrdən keçməklə şərti düşmənin atəş zərbələrindən qorunması və atəş tapşırıqlarının yerinə yetirilməsi nümayiş olunub. Ukraynadakı vəziyyətlə əlaqədar bu ölkədən Polşa ərazisinə təqribən 1000 Azərbaycan vətəndaşı keçib. Bu barədə ölkəmizin Polşadakı səfirliyindən bildirilib. Qeyd edilib ki, Polşa ərazisinə keçən Azərbaycan vətəndaşları üçün mümkün dəstək göstərilməkdədir. 300 nəfər mehmanxanalarda yerləşdirilib. Səfirlik bu məqsədlə iri tutumlu avtobuslar kirayə götürüb. Səyahət sənədlərində problem olan vətəndaşlara qayıdış şəhadətnamələrinin əldə edilməsi üçün konsulluq xidməti göstərilib. Bildirilib ki, hazırda Azərbaycana təxliyə reisinin təşkili üzərində iş aparılır. Təxliyə tərtib edilmiş siyahıya uyğun həyata keçiriləcək. Növbəllik əsasında ilk olaraq qadınlara, uşaqlı valideynlərə, yaşlılara və tələbələrə üstünlük veriləcək. Yeri gəlmişkən, Ukraynadan təxliyə olunan vətəndaşlarımızın daha bir qrupu ötən gün charter reislə Bakıya gətirilib. Ukraynada vəziyyətin gərginləşdiyi gündən etibarən söz gedən ölkədə olan vətəndaşlarımızın təxliyəsi ilə bağlı işlər aparılır. Xüsusilə vətəndaşlarımızın ilk növbədə təhlükəsiz şəkildə Ukraynaya qonşu dövlətlər Moldova, Polşa, Slovakiya, Macaristan və Rumuniya ərazisində keçidi üçün şərait yaradılır. Bu dövlətlərlə əldə edilmiş razılıq əsasında Azərbaycan vətəndaşlarının tranzit keçidi üçün viza tələbi də müvəqqəti olaraq qaldırılıb. Vətəndaşlarımızın yalnız səyahət sənədi təqdim etməklə ölkə ərazisində keçməsinə icazə verilir. Üstəlik, COVID-19 pasportu və PCR testinin negativ nəticəsi mütləq şəkildə tələb edilmir. Ukraynada hərbi əməliyyatların başlamasından bugünə dək quru yolla Moldovaya 6500, Polşaya 770, Rumuniyaya 318, Slovakiyaya 60, Macaristana 48 nəfər vətəndaşımız daxil olub. İndiyə dək Rumuniya ərazisindən həyata keçirilən charter reisləri ilə ümumilikdə 1100 Azərbaycanlı, xüsusilə də qadınlar, uşaqlar və yaşlılar ölkəmizə təxliyə olunub. Proses davam edir. 2 gün ərzində 600-dən yuxarı vətəndaşlarımız Xarkov vilayətinin Cənub Dəmir Yol İdarəsinin vasitəsi ilə Lvov istiqamətində yola salınmışlar. Növbəti günlərdə bugünkü onlarla olan telefon əlaqəsinə əsaslanıb deyə bilərik ki, bu marşrutda qatarların sayının artırılması nəzərdə tutulur. Təxliyə olunanların bir qrupu bugün təşkil olunan iki charter reisi ilə vətənə gətiriliblər. Azərbaycan vətəndaşlarının Ukraynadakı mövcud vəziyyətlə bağlı təxliyəsi davam etdirilir. Artıq 6-cı charter reisi həyata keçirilir ki, həm vətənlərimiz Bakıdadırlar, onlardan 12 körpələrdir ki, xüsusilə yaşlılara, qadınlara, uşaqlara öncəlik tanınılıb və ümumilikdə indiyə qədər charter reislərin ərzində 1100 həm vətənlimiz artıq Azərbaycana təxliyə olunub. Hansı şəhərdən gəlirsiniz? Biz Ukraynanın Odessa şəhərindən. Neçə müddət orada gözləyirsiniz ümumiyyətlə? Biz 3 gün olar orada gözlədiyimiz. Çox rahatçılıqla sığınacaqlar vardı. Orada yaxşı qulluqlar elənirdi. Yeməklər, içməklər, nə bilim, yatmaq şəraiti yaxşı. Allah prezidentimizə kömək olsun. Rahatçılıqla gəldik öz vətənimizə.
Ay bala, sağ salama çıxdıq gəldi vətənimizə. Allah ömrümüzü uzun eləsin. Allah prezidentimizə ömrü uzun olsun. Bizim üstümüzə nəsi olmasın. Can sağlığı, uzun ömür. Hansı şəhərdən gəlirsiniz? Odessa şəhərindən. Vəziyyət necə idi son günlər orada? Pis, çox pis. Gündə baxırdı, səsdən keyif dağılırdı elə. Keyif, şey, biz də qorxumuzdan çıxdıq gəldik. Səyahət necə keçdiyindi havada? Yaxşı, yaxşı keçdik bala. Siz hansı şəhərdən gəlirsiniz? Ukrayna, Jitomir şəhərindən. Orada vəziyyət necə idi? Orada gərgin. Gərgin. Artıq vətəndəsiniz, təhlükəsiz zonadasınız. Təəssüratlarınız necədir? Sevinirik ki, vətəndəyik. Neçə gün idi orada gözləyirdiniz, yəni bu təxliyə olunmaq üçün? Moldovada. Bəli. 4 gün, 4 gün gecələrik. Ondan sonra bir gün xilas olduq. Siz hardan öyrəndiniz ki, məsələn, Azərbaycanda təxliyə var? Televizordan öyrəndik, əlaqə səfirliklə əlaqə saxladıq. Tez bazarda sağ olsunlar, biz xilas olunduq. Sən necə gəldin, rahat gəldin? Hə. Artıq vətəndəsən, sevinirsən? Hə. Hansı şəhərdən gəlirsiniz? Kiyevdən. Orada vəziyyət necə idi xanım? Çox pis. Uşaqlarla necə deyim, yəni son günlər təxliyə olunurdunuz, yəni vəziyyət necə idi, qorxurdunuz da? Bəli, çox qorxurduq, gəldi, vətənimizə gəldi. Səyahət necə keçdi, yəni rahat oldu? Çox rahat, çox sağ olun. Ukrayna ilə həmsərhəd ölkələrdən vətəndaşlarımızın charter reisləri, habelə avtobusların təxliyəsi bundan sonra da davam edəcək. Toğrul Quluzadə, Qəhrəman Məmmədov, Vüsal Qaraca, ASTV Xəbər. Bu arada Ukraynada vəziyyət getdikcə ağırlaşır. BMT-nin hesablamalarına görə müharibə başlayandan 1 milyon 200 mindən çox insan ölkəni tərk edib. Prezident Vladimir Zelenski NATO-nun Ukrayna ilə bağlı növbədən kənar sammitinin yekunlarından məyusluğunu ifadə edib. Ukrayna prezidenti Vladimir Zelenski, NATO ölkələri xarici işlər nazirlərinin növbədən kənar sammitinin yekunlarına münasibət bildirib. Dövlət başçısı Alyansın Ukrayna üzərində uçuşun qadağan olduğu zonu elan etməmək qərarından məyusluğunu ifadə edib. O, NATO-nun bu qərarı şüurlu şəkildə qəbul etdiyini bildirib. Bugündən etibarən həlak olan bütün insanlar sizin ucbatınızdan, sizin zəifliyiniz ucbatından öləcəklər, deyə Zelenski bildirib. Müharibə başlayandan 1 milyon 200 mindən çox insan Ukraynanı tərk edib. Onların yarıdan çoxu təxminən 650 mini Polşaya üz tutub. Bu barədə BMT-nin Qaşqınlar üzrə komissarı məlumat verib. 150 min nəfərin Bacarıstan, qalanlarının isə digər Avropa ölkələrinin ərazisinə keçdiyi bildirilir. Vəziyyət gərginləşdikcə daha çox adamın Ukraynanı tərk edəcəyi gözlənilir. BMT-nin hesablamalarına görə 4 milyon insan evlərindən didərgin düşə bilər. Fərdə Abbasova, ASTV Xəbər. Bəs hazırda Ukraynada vəziyyət necədir? Son məlumatları Kiyevdən bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Amal Alışarlı çatdıracaq. Salam Amal, bu saata qədər nələri müşahidə etdiniz? Buyurun, eşidirik. Könül, sabahın xeyr. Ukraynada Rusiya ordusunun hücumlarına müqavimətin 10-cu gününü yaşayırıq. Teleseher proqramına bağlantımız zamanı paytaxtda nisbi sakitliyin olduğunu demişdik. Təxminən bağlantıdan 5 dəqiqə sonra şəhər ilk həyəcan siqnalı ilə yeni günə başlamış oldu. Görünən odur ki, bugün də paytaxt ərazisində hərbi vəziyyət gərgin olaraq qalacaq. Ancaq yenə də vilayət ərazisində ötən günlərə nisbətən bu gecə nisbətən sakitliyi ilə fərqləndi. Vilayətin şimalında Hostomel və Buça ətrafında ara sıra müşahidə olunan atışları çıxmaq şərti ilə ümumi vəziyyət nisbi sakitliklə müşahidə olundu gecə boyunca. Cənubda yenə də gərginlik vardı. Gecə saatlarında Donetsk vilayətinə məxsus Mariupol şəhərinin bələdiyyə sədri sosial media hesabında bildirdi ki, şəhərin elektrik, su və istilik sistemləri təchizatı sıradan çıxıb, əgər qonşu bölgələrdən, regionlardan yardım gəlməsə, Mariupoldə vəziyyət daha da kritik həddə çata bilər. İndi gün yeni başlayır, hər halda komendant saatı bitməyib küçəyə çıxmaq qadağandır. Hələ ki, olduğumuz yerdən işləməyə və bağlantılar etməyə məcburuq. İrəliyən saatlarda həm Mariupoldan, həm cənubdakı digər döyüş bölgələrindən, Xarkov vilayətindən, eləcə də paytaxtdakı son durumla bağlı məlumatları toplayıb sizlə paylaşmağa çalışacağım.
Hələ ki çatdıra biləcəklərim bunlardan ibarətdir. Təxliyə məsələsi də gündəmdədir. Ancaq plan var. Plan üzərində iş gedir. Aidiyyatı qurumlar məsələ ilə məşğuldur. Sadəcə müharibə vəziyyətini və mövcud şəraitin durmadan demək olar ki, hər saat dəyişməsi və müxtəlif istiqamətlərə dəyişməsi təxliyə ilə bağlı proqramlaşdırma işini biraz çətinə salır. Əgər hər hansı bir yenilik olarsa da bu mövzuda yenə də anbaan sizə çatdırmağa davam edəcəm. Könül hələ ki Kiyevdən bu qədər. Növbəti buraxılışlarda görüşərik hələlik. Çox sağ olun, təşəkkür edirəm ətraflı məlumata görə. Bir daha qeyd edim ki, Kiyevdən bizimlə bağlantıda xüsusi müxbirimiz Amal Alışarlı idi. March 5 ölkəmizdə bədən tərbiyəsi və idman günüdür. Bu tarix Prezident İlham Əliyevin bədən tərbiyəsi və idman gününün təsis edilməsi haqqında 2005-ci il 4 mart tarixli sərəncamına əsasən qeyd edilir. Ölkəmizdə idmanın inkişafı ildən ilə daha da geniş vüsət alır. Azərbaycan indi dünyada güclü idman ölkəsi kimi də tanınır. Azərbaycanda bədən tərbiyəsi və idman gününün martın 5-i qeyd olunması təsadüfi deyil. Məhz 1995-ci il martın 5-də Ulu Öndər Heydər Əliyev Bakı İdman Sarayında Dünya və Avropa Çempionatlarının qalibləri ilə görüşüb. İdmana qayğını öz üzərimə götürürəm və siz bu qayğını daim hiss edəcəksiniz. Ulu Öndərin bu tarixi sözləri söylədiyi həmin tədbirdə bədən tərbiyəsi və idmanın inkişafında yeni strateji istiqamət müəyyənləşdirildi. Həmin tarixi görüşdən az sonra Azərbaycan Prezidenti yanında idman fondu yaradıldı. Görüşün iştirakçılarından olan idman mütəxəssisləri 5 martın Azərbaycanın idman həyatında dönüş nöqtəsi olduğunu bildirir. 1994-cü ildə Əl Oyunları Sarayında idman ictimaiyyəti ilə Ulu Öndəri görüşən zaman bugünün təsis olunması haqqında öz fikrini söyləmişdi. İdman ictimaiyyətinin mən deyərdim ki, bugün heç bir problemi yoxdur. Onlar möhtərəm cənab prezidentimiz İlham Əliyevin həm də Milli Olimpiya Komitəsinin prezidentidir. Bilirsiniz ki, onun diqqət və qayğısı ilə əhatə olunub. Bədən tərbiyəsi və idman günü hamımıza xoş bir gündür. Mən hamını idmanla məşğul olmağa dəvət edirəm. Xüsusilə güləşlə məşğul olmağa dəvət edirəm və bütün idman ictimaiyyətini bu əlamətlər günü münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Elə həmin dövrdə İlham Əliyev Milli Olimpiya Komitəsinin prezidenti seçiləndən sonra ölkəmizdə idmana diqqət daha da artdı. Maddi-texniki baza möhkəmləndirildi, idmançıların məşq şəraiti yaxşılaşdırıldı, onların yarışlara peşəkar səviyyədə hazırlaşması üçün lazımı tədbirlər görüldü. Bütün bunlar onların tezliklə mötəbər turnirlərdə nailiyyətlərində öz əksini tapdı. Sidney, Afina, Pekin, London, daha sonra Rio de Janeiro və Tokyo Olimpiadalarında Azərbaycan idmançıları uğurla çıxış etdilər. 1996-cı ildən bəri ötən müddət ərzində atletlərimiz dünya komandaları arasında liderlər qrupuna doğru irəliləyərək ilk 20-liyə daxil olub, Olimpiya hərəkatının ən fəal üzvləri kimi tanınıblar. Müstəqil olandan sonra 96-cı ildə Olimpiadadan bizim güləşçimiz Namiq Abdullayev bir medal qazandı, gümüş medalı, amma Heydər Əliyev o qızıl kimi qəbul edir o medalı. O 2016-cı ildə biz 18 dənə medal medalla olimpiyadadan qayıtmışıq. Əlbəttə ki, bu dövlət tərəfindən diqqət, qayğı nəticəsidir. Bütün idmançıları, idman sevənləri, bizim prezidentimizi başda olmaqla ürəkdən təbrik edim. İdman sağlamlıqdır. Ona görə mən hamıya can sağlığı arzu edirəm. Respublikamız təkcə atletlərimizin uğurları ilə deyil, həm də beynəlxalq idman tədbirlərinin nümunəvi təşkilatçısı kimi də şöhrət qazanıb. Mütəxəssislər də etiraf edirlər ki, artıq Azərbaycan dünyanın idman mərkəzlərindən birinə çevrilib. Bakı 2015 İlk Avropa Oyunları, 4-cü İslam Həmrəyliyi Oyunları, Gənclərin Yay Olimpiya Festivalı, Formula 1 Qranpirləri, Avro 2020-nin qarşılaşmaları, UEFA Avropa Ligasının final oyunu və digər nüfuzlu yarışlar Azərbaycan idmanının ən parlaq səhifəsi kimi tarixə yazılıb. Prezident İlham Əliyevlə yanaşı bir çox mötəbər yarışların təşkilat komitəsinin sədri Mehriban xanım Əliyeva da yarışların uğurla keçirilməsində müstəsna xidmət göstərdi. Ölkə rəhbərinin idmanı sevməsi, idmançılara xüsusi həssaslıqla yanaşması, yeni idman bazalarının yaradılması haqqında qərarları buna əyani sübutdur.
indi təkcə Bakıda deyil, bütün bölgələrimizdə müasir olimpiya kompleksləri fəaliyyət göstərir. Paytaxtımızda ən müasir tələblərə cavab verən Heydər Əliyev adına idman konsert kompleksi, olimpiya stadionu, Bakı İdman Sarayı, Milli Gimnastika Arenası, Tenis Akademiyası, Su İdman Sarayı və digər qurğular fəaliyyət göstərir. Mingəçevirdə Beynəlxalq Avar Çəkmə Mərkəzi və Qusarda Şaxdağ, habelə Qəbələdə Tufandağ, qış-yay kompleksləri də ölkəmizdə həm müvafiq idman növlərinin, həm də turizmin inkişafı üçün imkanlar yaradıb. Bu sahədə uğurlarımız Azərbaycan idmanının tərəqqisini, onun qüdrətini və ən başlıcası atletlərimizin vətən məhəbbətini, fədakarlığını bir daha əyani şəkildə nümayiş etdirir. Ölkə başçısı İlham Əliyevin qeyd etdiyi kimi, Azərbaycanda idmanın inkişafı artıq reallıqdır. Əlamətlər haldır ki, atletlərimiz 5 mart bədən tərbiyəsi və idman gününü belə əlamətlər nailiyyətlərlə qeyd edirlər. Sözsüz ki, onlar qarşıdakı sınaqlarda yeni uğurlar əldə etməklə bayrağımızı yüksəldəcək və himnimizi səsləndirəcəklər. Bugün və sabah 11 illik təhsil səviyyəsi üzrə buraxılış imtahanlarıdır. 30 şəhər və rayonda təşkil olunacaq imtahanlarda ümumilikdə 47 mindən çox şagird iştirak edəcək. İmtahanlar saat 11-də başlayacaq. İmtahanların başlanmasına 15 dəqiqə qalmış, saat 10:45-də buraxılış rejimi başa çatacaq. Bundan sonra gələn iştirakçılar imtahan binasına buraxılmayacaq. Kütləviliyin və təmas hallarının qarşısının alınması məqsədi ilə imtahan binasına müxtəlif daxil olma vaxtları müəyyənləşib. Şagirdlər buraxılış vərəqəsi, sağlamlıq haqqı da bəyannamə, şəxsiyyəti təsdiqləyən sənədin əsrini özləri ilə götürməlidir. Bugün keçiriləcək imtahanlarda 22902 şagirdin iştirakı nəzərdə tutulur. Fiziki imkanları məhdud 17 nəfərin rahat şəkildə imtahan verməsi üçün xüsusi zallar ayrılıb. Fərdi nəzarətçilər təyin edilib. Bugün və sabah imtahan keçirilən şəhər və rayonlarda ümumilikdə 216 imtahan binası, 3620 imtahan zalı ayrılıb. İmtahanların idarə olunmasına 216 ümumi imtahan rəhbəri, 586 imtahan rəhbəri, 4506 nəzarətçi müəllim, 442 buraxılış rejimi əməkdaşı, 216 bina nümayəndəsi cəlb edilib. 8 mart Beynəlxalq Qadınlar Günü ilə əlaqədar bugün iş günüdür. Belə ki, Nazirlər Kabineti iş və istirahət günlərinin yerlərinin dəyişdirilməsi haqqında qərar verib. Qərara əsasən, bayramla bağlı iş və istirahət günlərinin ardıcılığını təmin etmək məqsədi ilə 7 mart iş günü ilə 5 mart istirahət gününün yerləri dəyişdirilib. Bununla da 6, 7, 8 mart tarixləri qeyri iş günüdür. Bu saat olan son məlumatları təqdim etdi, hörmətli tamaşaçılar. Bir qədər sonra efirimizi Kişi Sözü bədii filmi davam etdirəcək. Növbəti buraxılışımızda yenidən görüşənədək.